Birinci vitse-prezident Mehriban Əliyeva özünün Instagram səhifəsində Prezident İlham Əliyevlə Füzuli, Zəngilan, Qubadlı, Laçın və Cəbrayıl rayonlarına etdiyi səfərlərin görüntülərini paylaşıb. Zəngilan rayonuna gəlmişik. Yolumuz Laçın rayonundadır. Yol boyunca Zəngilan rayonunda da tədbirlər var. Yine de azat edilmiş torpaqlardayım. Torpaqların bərpası prosesi artık başlanmıştır. Burada Zəngilan şəhəridir. Burada artık biz olmuşuq. Yine de gelmişik. Zəngilan şəhəri də digər şəhərlər kimi demək olar ki, tamamilə düşmən tərəfindən dağıdılmışdı. Bir neçə ev qalmışdı. Burada onların hərbi hissəsi yerləşirdi. Polis bölməsi yerləşirdi. Bir də ki, xaricdən gələn ermənilər, qanunsuz burada yaşayan ermənilər. Zəngilanı bak bu günə qoyub, mənfur düşmən. Bütün şəhərlərimizin baş planları hazırlanır. Təqdim ediləcək, müzakirə ediləcək. Ondan sonra bərpa işlərinə start veriləcək. Zəngilan şəhərinin görüntüləri. Keçən dəfə Zəngilan şəhərinə gələndə bu bayrağı mən ucaltdım burada. Zəngilan rayonunda birinci ağıllı kənd layihəsi icra ediləcək. Bugün layihəyə start verilir. Artıq ilkin araşdırmalar aparılıb. Bu dağılmış ağıllı kəndidir. Və birinci bərpa edilecek kent məhz bu kentdir. Ne balığıdır? Forel balığıdır. Forel. Kızıl kallı. Bəsirçay Dövlət Təbiət Qoruğunda çinar ağaçlarını əkdik. Bəsirçay Qoruğu 1974-cü ildə Ulu Öndər Heydər Əliyevin tapşırığı ilə yaradılmışdır və 100-dən çox hektar sahədə unikal çinar ağaçları burada dövlət tərəfindən qorunurdu. Bu unikal çinar ağaçları meşəsi idi. İşğaldan sonra mənfur düşmən çinarların böyük hissəsini kəsib, doğrayıb, talayıb və yandırıb. Erməni vandalizminin növbəti əlaməti idi. Və bugün Bəsirçay Təbiət qoruğunun bərpasına start verildi. Biz bu qoruğu bərpa edəcəyik. Əlbəttə ki, burada kəsilmiş ağacların yaşı hardası 200-300
Paşa beraber idi. Ancak herhalde öz borcumuzu yetirdik. Yerine yetirdik. Ve aynı zamanda Besit Çay'a balıklara da bıraktık. Besit Çay da çok güzel çaydır. Ve ümumiyetçe bu bölge çaylarla zengindir. Perter Çay, Haçın Çay, Besit Çay, Pazar Çay, Hekeri Çay ve diğer çaylar Azerbaycan halkına bundan sonra hizmet edecek. Menfur düşman Perter Çayının sularını da işgal dönemde kesmiştir. Ve bir neçe rayonumuzda 100 binden çok hektar toprak susuz kalmıştır. Bize karşı ekoloji terör törədilirdi. Bura Qubadlı rayonunun Xəndək kəndidir. Burada da şiddetli döyüşlər gedib. Düşməni ordumuz buradan qovaraq, məhv edərək bu əraziləri də azad etmişdir. Burada da düşmən qanunsuz olaraq məskunlaşmışdır. Belə şəraitdə yaşayıb. Baxın, görün. Onların yaşadıkları evləri damından artık değil. Ben diyende ki bu bak işgal edilmiş torpaqlarda ermeniler sefalet içinde yaşıyorlar. Bak bunu nezarda tutun. Acılık, sefalet, kanunsuzluk hüküm sürürdü. Yollardan istifade edin. Bu işin direklerini biz torpaqları azad edenden sonra